2012-ci ildə UNESCO-nun silahlı münaqişələr gələn ərazilərdə mədəni irsin qorunması ilə bağlı Alp Komitəsinin qəbul etdiyi xüsusi qərar var. Həmin qərara görə işğal olunmuş ərazilərdə mədəni irsin qorunması ilə bağlı həmin ərazini işğalda saxlayan dövlətin ödənilikləri var. Amma biz bilirik ki, nəinki bu ödənilikləri bunlar ərazilərdirlər. Yəni, o hesabatların qorunması, ondakı mədəni irsin qorunması, əksinə məqsədli şəkildə və kütləvi xarakterdə bunlar tamamilə orada Azərbaycan, Türk və İslam'a aid olan tüm dənizləri, simbolikanı, mədəni irs nümunələrini dağıtmaqla məşğuldurlar. Təbii ki, bunun bir qismi dövlətin üzərinə düşür. Dövlət həmin mahallarda qaldırılması ilə bağlı vaxtı qopatı işi davranır. Ancaq biz bilirik ki, vətəndaş cəmiyyətində institutları bu sahədə kamerlər qaldırılması üçün daha güclü imkanlara, mexanizmlərə sahibdirlər. Yəni, bu kommunikasiya bir müraciətlə bitməzdir, çox yaxşı olardı ki. Davamlı müraciətlər onlardır. Yalnız beynəlxalq təşkilatlara deyil, onların müvafiq alt komitələrinə müzakirələrdə məktublarla müraciət olardır. Onları buna dəvət eləyərdiniz, çünki onların işi həm də bunlar ibarətdir. Yaxud da ki, hansısa çox önəmli bu sahə ilə bağlı qarşıdakı dövrdə ixtisaslaşmış bir beynəlxalq tədbir falan olardı. Hansısa bir hükumət təşkilatı həmin tədbirdə iştirak edib, xarici dilə tərcümə olunmuş şəkildə müvafiq rəqəmlərin, faktların, statistikanın əksini tapdığı hesabatla həmin tədbirdə çıxış edərdi. Bax, bununla biz həmin bu, demək ki, bizim mədəni irsimizə qarşı erməni vandalların apardığı həmin bu, demək ki, səlib yürüşünü, siyasəti ifşa edə bilərik, beynəlxalq istimaiyyətin diqqətinə çatdıra bilərik. Mən təşəbbüsə görə Faiq müəllimə təşəkkürümü bildirirəm. Və sizlərin də hər birinizə təşəkkürsə qoşulduğunuz üçün bu məsələyə həssas yanaşma sərgilədiyiniz üçün minnətdarlığımı bildirirəm. Mənə icazə versəydiniz, mən işlə əlaqədar sizdən aralanardım, amma siz müzakirənizi davam etdirə bilərsiniz. Mən hər birinizə təşəkkür edirəm, sizə zəhmət qəbul edibsiniz, bura gəlmişsiniz. Bugünkü bizim tədbirin fərqliliyi ondan ibarətdir ki, biz bugün burada UNESCO-ya müraciət ünvanlayırıq. Və çox güman ki, bizim bura dəvət olunan qeyri-hökumət təşkilatlarımızın bir qismi tenderdə iştirak etmək üçün Sosial Müdafiə Nazirliyinə təşrif buyurdular. Yəni, bu baxımdan onların yerləri burada boş qaldı. Ancaq fərq etməz, hər halda biz bu sənədi imzaladıq və bu sənəd yaxın, çox qısa müddətdə göndəriləcəkdir. Mən onu sizə birtə qeyd edeyim ki, mənim təşkilatın xarici əlaqələr şöbəsinin müdürü hal-hazırda Londonda yaşayır, Leyla xanım. O, bütün ATƏT-in və Avropa Parlamentinə bu məsələni çıxaracaq. Yəni, orada çox çevik bir insandır. Bizim yazılarımız, işğal olunmuş ərazilərimizdəki bizim olanları çıxardığımız faktları əksərən deyək ki, onun vasitəsilə İngiltərə mətbuatında kifayət qədər öz yerini tapır. Mənim bu müraciəti deyim ki, çox böyük əhəmiyyəti var. Bunun əhəmiyyətinin ən öndə bir müəssislərindən biri odur ki, yəni bundan bizim əhalimizin, mətbuatımızın, informasiya orqanlarımızın xəbərləri yoxdur. İndi müraciət oxunacaq. Müraciət orada sizlərin faktları görəsiniz. Və siz burada ən çox deyim ki, əzab verən şeydən bu tədqiqat işinin aparılmasıdır ki, elə faktlara rast gəlirsən ki, adam içindən, deyim ki, necə deyim, doğrusu içindən görünür, içindən yanır. Yəni, bu qədər biz ülkümüzü deyək ki, bu qədər bizə qoyulan tarixi bir mirası biz belə hasarçılıqla doğrudan bu ermənilərə biz hədiyə eləmişik ki, onlar faktik olaraq bu günləri Qarabağda bizim tarix mədəniyyət abidələrimizin formalarını dəyişdirirlər. Yəni, divarları təzələyirlər. Təsəvvür edirsəm, yəni bunlar başlayıblar artıq Əsgərən qalasını yeniləyirlər. Yəni, bunlar deyək ki, bir çox manastırlarımız, manastır tipli deyim ki, xristiyanlıq dövrünə qədər olan tarix mədəniyyət abidələrimizdir ki, bunlar ümumiyyətlə o əzəli görünüşündən məhrum olmuşdur. Yəni, bu vaxtda bizim çəkilişlərimiz, videolarımız var.
olaraq bu məsələlər deyim ki, beynəlxalq təşkilatların gündəminə çıxarılmalıdır. Bu baxımdan bilirsinizmi, siz hər biriniz təşkilat rəhbərlərisiniz, hər biriniz ictimai lidersiniz, mərkəzlər sahəsində biz tədbirlər dəvət edirsiniz, tədbirlərdə iştirak edirik. Sadəcə, deyim ki, bizim tədbirlərimiz Azərbaycan çərçivəsindən kənara çıxmır. Mən təklif edərdim ki, yəni bugündən sonra gəlin biz doğrudanla. Əgər tək-tək bunu başarmırıqsa, yəni bir yerdə biz ətrafımıza toplaşaq, yəni bax bu məsələləri beynəlxalq təşkilatlara, BMT-yə, UNESCO-ya, ATT, Avropa Şurasında sahib bütün o nüfuzlu beynəlxalq təşkilatlara, İslam Konferansı təşkilatına göndərək. Mən sizə çox vaxtınızı almaq istəyirəm, əgər bir soru lazım olarsa, bu suallara cavab verirəm. Ancaq Sadə xanımla xarş edirəm ki, müraciət olsun ki, siz nədən danışmaq, nədən yaradaşma olduğunuzu biləsiniz. İstəyirsiniz, Azərbaycan Respublikasının bir qrup qeyri-hükumət təşkilatları rəhbərlərinin UNESCO-nun baş direktoru Audrey Azoulay xanıma müraciəti. Hörmətli Audrey Azoulay xanım, məlum olduğu kimi 1988-ci ildən başlayaraq Ermənistan Azərbaycana qarşı işğalçılıq müharibəsi aparır. Azərbaycanın 20% ərazisi Ermənistan Respublikası silahlı qüvvələrinin işğalı altındadır. Ermənistan işğalçılıq siyasətinə haqq qazandırmaq üçün zəbt etdiyi Azərbaycan torpaqlarının ona məxsus olması ilə bağlı saxta və vandalizmlə müşahidə edilən əsaslar yaratmağa çalışır. Ermənistan Respublikası işğal etdiyi Azərbaycan ərazisində mədəni irs nümunələrinə öz mülkiyyət hüququnu tətbiq etməsi, faktiki olaraq Azərbaycanın öz mədəni dəyərləri üzərindəki hüququndan zorakı surətdə təcrid edilməsidir. Ermənistan işğalında saxladığı Azərbaycan ərazisində müxtəlif əsrlərə aid daşla və daşınmaz mədəni irs nümunələrini mənimsəmək, İslam dini abidələrini isə dağıtmaq, yox etmək kimi qeyri-qanuni fəaliyyət həyata keçirir. Ermənistan son 25 ildə Azərbaycanla cəbhə xəttində tətbiq edilən atəşkəsdən istifadə edərək işğal altında saxladığı ərazilərimizdə yüzlərlə yer adlarını, inzibati yaşayış məntəqələrinin adlarını, daşınmaz tarix və mədəniyyət abidələrinin adlarını və toponimləri erməni adları ilə əvəz ediblər. Azərbaycan işğal altındakı mədəni irsin toxunulmazlığını təmin edilməsi, sizin rəhbərlik etdiyiniz UNESCO kimi nüfuzlu beynəlxalq təşkilatın vasitəsilə həyata keçirilməsini məqsədə uyğun hesab etmək olar. Mədəni irs bir xalqın milli mədəni tarixi sərvəti olsa da, bu nümunələr ümumilikdə bəşəriyyətə məxsusdur və bəşər mədəniyyətinin tərkib hissəsidir. Odur ki, bir xalqın mədəni irsinin digər xalq, millət və ya xalqlar və ya millətlər tərəfindən dağıdılması, formasının dəyişdirilməsi, məhv edilərək vandalizmə uğraması beynəlxalq konvensiyalar və sizin rəhbərlik etdiyiniz təşkilatın məramına görə yol verilməzdir. 1954-cü ildə Haqqa konvensiyasının 1999-cu ildə qəbul edilmiş ikinci protokolu silahlı münaqişələr zamanı mədəni mülkiyyətin qorunması dairəsini daha da genişləndirdi. Xüsusilə Ermənistanın Azərbaycan torpaqlarını işğalı kontekstində protokolun 9-cu bəndi işğalda iştirak edən tərəfin işğal edilmiş ərazilərə münasibətində mədəni mülkiyyətin istənilən arxeoloji qazıntı nümunəsinin qanunsuz ticarəti, bu ərazilərdən çıxarılması, abidələrin mədəni tarixi və ya elmi sübut xüsusiyyətlərinin dəyişdirilməsi və ya dağıdılmasının qadağan etməsi və qarşısının alınmasını təsdiq edir. 21 dekabr 2012-ci il tarixində Parisdə UNESCO-nun silahlı münaqişələr zamanı Mədəni Mülkiyyətin Qorunması üzrə Komitəsinin 7-ci sessiyasında Azərbaycanın təşəbbüsü ilə işğal edilmiş ərazilərdə mədəni mülkiyyətin qorunması haqqında qərar qəbul edilmişdi. Qərarda işğalçı ölkələr tərəfindən işğal edilmiş ərazilərdə mədəni mülkiyyətin qorunması haqqında hesabatın verilməsi öhdəliyi və bu ərazilərə texniki missiyanın göndərilməsində mümkünlüyü əks olunmuşdur. Azərbaycan Respublikası UNESCO-nun silahlı münaqişələr zamanı
Mədəni mülkiyyətin qorunması üzrə komitəsinə üzv seçilməsi, Azərbaycana işğal altında qalan tarix və mədəniyyət abidələrinin qorunması haqqında qəbul edilmiş beynəlxalq hüquqi sənədlərdən yararlanmaq imkanı verir. Belə ki, komitə Azərbaycana onun işğal altında qalan tarix və mədəniyyət abidələrinin qorunmasına, nəzarət edilməsinə şərait yaratmalı və işğalçı dövlətin nəzərinə münaqişə zonasında mədəni mülkiyyətin qorunmasının vacibliyini çatdırmalıdır. Hörmətli Audrey Azuli xanım, diqqətinizə çatdırmaq istərdik ki, Ermənistanın hərbi təcavüzü nəticəsində Azərbaycanın mədəni irsinin məruz qaldığı itki və tələfatların sırasına sənət abidələri, mimarlıq abidələri, tarixi abidələr, arxeoloji abidələr, incəsənət abidələri, muzeylər, kitablar, əl yazmalar, arxiv fondları talana və dağıntılara məruz qalmışdır. Ermənistan Respublikasının işğal altında saxladığı Azərbaycan ərazisində həyata keçirdiyi qeyri-qanuni fəaliyyətin ümumi məzmunu belədir. 1993-cü ildə Laçın rayonu Tarix və Diyarşünaslıq Muzeyindən götürülərək Ermənistana aparılmış gümüş əl çantası ermənilər tərəfindən Londonda Schotzer-Bayer 39S aksesuarında 80.000 ABŞ dollarına satılıb. 1998-ci ildə bir yazılı daş nümunəsi ermənilər tərəfindən Laçın rayonunun Muğudərə kəndinin cənub-qərbində yerləşən məbədin üzərindən çıxarılaraq Ermənistanın İravan şəhərindəki Matadaran qədim əlyazmalar muzeyində 3437 nömrə altında saxlanılır. Xocavənd rayonunun Tağasir kəndi ərazisindəki Qıtsi Çəbənk adlı abidədən iki bədii daş nümunəsi götürülərək Ermənistanın İravan şəhərindəki Matadaran qədim əlyazmalar muzeyində 7822 nömrəli, 7823 nömrəli altında saxlanılır. 1993-2016-cı illər ərzində ABŞ, Almanya, Fransa, İngiltərə, Səudiyyə Ərəbistanı və digər ölkələrdə erməni brendi altında 1992-ci ildə Azərbaycan muzeylərindən qarət edilib aparılan xalçalar satışa çıxarılmamışdır. Ermənistan işğal altında saxladığı ərazilərdə 68 müsəlman məscidi tamamilə dağıdılmış, 4 məscid isə sökülərək tanınmaz hala salınmışdır. Erməni əhalisi tərəfindən tarixi əhəmiyyətli 71 türbə, 150 qəbirstanlıq, tamamilə 250 qəbirstanlıq isə qismən dağıdılmışdır. 150 mindən çox daşınan mədəni iş nümunələri, o cümlədən 23 muzeydən 727 muzey eksponatları, 4 dövlət rəsm qalereyasından 376 rəsm əsəri, 761 kitabxanadan 4,6 milyon kitab, 13 arxivdən 260 min arxivləşdirilmiş sənəd 50 min ədəddən çox vətəndaşlara şəxsi kolleksiyalarında saxlanan tarixi əhəmiyyətli ov və məişət əşyaları ermənilər tərəfindən qarət edilərək Ermənistana aparılmışdır. Onların bir qismi dünyanın müxtəlif ölkələrində satışa çıxarılmış, bir qismi nüfuzlu şəxslərə hədiyə edilmiş, bir qismi isə İravan şəhərinin müxtəlif müəssisələrində şəxsi mülkiyyətlərdə saxlayırlar. İşğal altındakı nəzarətsiz qalmış ərazilərdə 1500-dən çox memarlıq abidəsi gözlənilməz təbiət hadisələri nəticəsində uçmaq təhlükəsi qarşısında qalmışdır. 64 bağ, park, monumental və xatirə abidələri dağıdılaraq erməni xatirə abidələri ilə əvəzlənmiş 1814 memarlıq abidənin adları dəyişdirilərək erməni tarixi və mədəniyyət abidələri kimi təbliğ olunur. 50 daşınmaz tarix və mədəniyyət abidəsi qeyri-qanuni təmir edilərək formaları dəyişdirilib, divar yazıları silinib, erməni tarix və mədəniyyət abidəsi kimi təbliğ edilib. 20 Qafqaz Albaniyası dövrünə məxsus məbədin üzərində zəng gülləsi inşa edilib.